Salam, axşamınız xeyir, hörmətli YouTube və TikTok izləyiciləri. Sizləri yenidən xoş gördük. Bura Gəncə şəhəridir. Gəncə şəhərində, deməli, Cavadxan qəsəbəsində, yəni avtozavodda 4 sot torpaqda sənədi çıxarış olan, yəni kupça olan, bax bir zal, 3 otaq olan qarşıda gördüyünüz belə bir həyət evi satılır. Hal-hazırda mən darvazadan giriş hissəsində yerləşirəm. Yəni bax bura Navesin alt hissəsidir, onun 5-ədir. Sol tərəfdə bax bu ərazini görürsünüz, bu zonanı görürsünüz. Gördüyünüz kimi istilik sistemi 2 minutkadır, təmirlidir. Yəni ümumiyyətcə bu həyət evi həqiqətən əla və keyfiyyətli təmir olunub. İndi isə yenidən mən sizə Navesin alt hissəsini göstərirəm. Dediyim kimi sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqı edən sənəddir. 2002-ci ildə tikilib bu ev. İpotekaya yararlıdır. Bura isə hamamıdır. Bax hamamı mən sizə yeni göstərirəm. Qiyməti 125 min manatdır. Mənə deyilənə görə qiymətində mütləq razılaşma olmalıdır. Sol tərəfdə, yəni Navesin alt hissəsində bunlar hamısı yerləşir. Bura isə mətbəxidir. Bax mətbəxin ölçüsü hardasa 4-ün 3-ün 4-ədir. Mətbəx mebeli mənə deyilənə görə evdə qalacaq. Bax bura deməli mətbəxidir. Deməli bu həyət evi harada yerləşir? Avtozavod yolunda yerləşən Alov Hoteldən bu həyət evinə qədər olan məsafə maksimum 200 metrdir. Bundan başqa bu həyət evinə gəlmək üçün, yəni Qruntavoy yol yoxdur. Hər yerdə asfaltdır. Həyət evinin qarşısından 18 nömrəli marşrut işləyir. Dediyim kimi, yəni Qruntavoy yolda bax ümumiyyətcə Qruntavoy yol yoxdur. Hətta 1 metr yoxdur. Hər yerdə asfaltdır. Bax belə bir həyət evinin qiyməti 125 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Kvadrat metri 82,7-dir. Hal-hazırda mən sizə zalını göstərirəm. Bax polunu görürsünüz. Polu taxtadır, möhkəm taxtadır. Yəni səs etmir. İndi isə zalını görürsünüz. Zalın uzunluğu mənə elə gəlir ki, hardasa 8 metrdir. Bax, təxminən belədir. Ancaq ümumi kvadrat metrini mən sizə dedim 82,7-dir. Bax belə bir həyət evinin qiymətini yenidən təkrar edirəm. Deməli 125 min manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Bu otağın ölçüsü mənə elə gəlir ki, hardasa 5-in 5-ədir. Bax bu cür böyükdür. İndi isə ikinci otağa keçirəm. Dediyim kimi bir zal, 3 otaqdır. Buranın da ölçüsü hardasa ya 4-ün 5-ədir, ya 5-in 5-ədir. Təxmini bax ölçünü dedim, ancaq kvadrat metrini mən sizə dedim. 82,7-dir. Bax bura deməli ikinci otaqdır. Bura isə ölçüsünə görə ən kiçik otaqdır. Yəni 3-ün 4-ədir. Yenidən mən sizə həmin otağı göstərim. Gördüyünüz kimi əla və keyfiyyətli təmir olunub. Bax belə bir həyət evinin qiyməti 125 min manatdır. Qiymətində mütləq razılaşma olmalıdır. Yenidən otaqların necə yerləşməyini mən sizə göstərirəm. Bax bu cürdür. İndi isə bağçasına keçirəm. Dediyim kimi 1 metrdə Qruntavoy, yəni torpaq yolu yoxdur. Hər yerdə asfaltdır. Gördüyünüz kimi kürsülüdür. 2 qat kubiklə hörülüb. Böyük bir badvalı var. İndi isə həmin badvala keçirəm. Bağışlayın, bu cür alındı videom. Yəni bax hərdən alınır belə bir moment. Deməli badvalı indi mən sizə badvalını göstərirəm. Böyük badvalı var. İstidir. Bax bura deməli gördüyünüz kimi belə bir böyük badvalı var. Bax yenidən deməli evin necə tikilməyini də görürsünüz. Eyni zamanda badvalını sizə göstərirəm. İndi isə bağçasına çıxıram. Çox yaxınlıqdan 19 nömrəli, 18 nömrəli marşrut işləyir. Alov Hotelindən bu həyət evinə qədər olan məsafə maksimum 200 metrdir. Bundan başqa yenə təkrar edirəm, hətta 1 metr deməli torpaq yaxud Qruntavoy yolu yoxdur. Qarşıda gördüyünüz deməli bax belə bir otağın ölçüsü isə 4 yarımın 7 yarımadır. Məhəlləsində, bağçasında təxminən 20-dən çox ağac növ var. Üç tərəfdən kubiklə hörgüsünü görmək mümkündür. Bax yenidən mən sizə bağçasını, eyni zamanda evin xarici görünüşünü göstərirəm. Bax belə bir həyət evinin qiyməti, yəni sənəd haqqında mən sizə məlumat verdim. İndi isə bakını göstərirəm. 3 tonluq bakı var. Bax belə bir həyət evinin qiymətini yenidən təkrar edirəm bu sözü. Deməli 125 min manatdır. 3 tonluq bakını görmək mümkündür. Qiymətində mütləq razılaşma olmalıdır. İpoteka yararlıdır, sənədi çıxarışdır. Bax belə sizlərə uğurlar.